Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Köhnə Bazarın qarşısı Kristal Abşeron bir yaşayış kompleksinin Park Xırdalan layihəsində Kristal Abşeronun satış mərkəzinin yanındakı binada 17 mərtəbəli binanın 15-ci mərtəbəsində ümumi sahəsi 65 kvadrat metrdən ibarət qanuni 2 otaqlı, hazır kupçalı, nəqd və dövlət ipotekasına yararlı orta bir mənzil sizə çəkib təqdim edirik. Dəyərli izləyicilər, bu mənzildə yaşayış olmamışdır. Yəni bu binada, Kristal Abşeron bu binasında demək olar ki, mənzil yoxdur satışda. Yəni belə bir içərilərdə olan bina deyil də. Qonaq otağı zalına təqdimat aparırıq. Təmirini görürsünüz, çiçək kimidir, gözəl bir təmiridir. TV stentidir, pərdələridir, iki kondisioneri var, çılçırağıdır. Döşəməsi belə bir gözəl döşəmədir. Dəhlizdən təqdimata davam edək. Bura mənzilin dəhlizidir. Divar kağızlarında görürsünüz. Yəni belə bir kristal Abşeron təmiri deyil. Təmiri gözəl bir təmirdir. Dəyərli izləyicilər, mənzildə giriş qapısıdır. Qonaq otağı zalı təqdim etdim. Belə bir divar boyunca girişdən daxil otaqda qardırob şkafı var. Belə bir siyirmələri var. Ondan sonra da belə bir gördüyünüz kimi belə bir metlaq qranitdir. Dəhlizin döşəməsi, qapılar gözəl bir qapılardır, ağ qapılardır, yeni qapılardır və mənzildə mətbəxini görürsünüz. Belə bir mətbəxi var, keyfiyyətli və dəyərli izləyicilər, görürsünüz 3 il zəmanət, qızıl zəmanəti var. Membrandan belə bir mətbəx mebeli var, qaz plitəsi, aspiratoru, eyvana keçid burdandır. İsti sistemi kombidir, kombi radiatorun batareyaları vardır. Və mənzilin gördüyünüz kimi kombi aparatıdır, plastiklə bağlanmışdır, yeni bağlanmışdır. Eyvan da təmir edilmişdir. Qarşısı açıqdır, qarşısını kəsən hər hansı hündür mərtəbəli tikili yoxdur. Stol, stul, divan burada vardır. Ondan sonra qaz plitəsi, aspirator, belə bir soba. Çox əla bir təklifdir və bu hissədə də belə bir şkaf nəzərdə tutulmuşdur. Yəni belə bir ikinci alternativi yoxdur bu mənzilin. Yəni deməyin ki, qiymət belədir, bahadır və s. Baxın, yəni heç kimdə belə bir mənzil yoxdur. Tam əminliklə deyirəm. Mənzilin görürsünüz, bura bir yataq otağıdır və mənzildə kondisioner var, pərdələr var, çılçıraq var. Orta mənzildə küncə düşmür. Sanitar qovşağı bir yerdə olan sanitar qovşaqdır. Dəyərli izləyicilər, burada aksesuarlar hamısı əla vəziyyətdə yeni aksesuarlardır. Görürsünüz, bütün aksesuarlar var, duş kabinası var, duşu, bütün pəncərələrin setkalarına qədər hamısı qurulub, təzədir, sıfırdır, işlənməyib. Qiymət və digər məlumatlarla bağlı soruşa bilərsiniz. Belə bir təklif demək olar ki, yoxdur. Super təklifdir, açar məndədir. Ciddi real alıcıya müəyyən qədər endirim nəzərdə tutulacaq və mənzil təqdim olunacaq. Bu günə bu qədər. Çox sağ olun.